Amma Qur'anın həqiqətən Peyğəmbər səllavatullaha nazil olan Qur'anın bu günləri bizim əlimizdə olmasını necə isbat eləyək, necə sübut eləyək? Bu da önəmli məsələlərdəndir. Çünki ola bilər ki, iddiaçı iddia eləyər, Qur'an-ı Kərim 1400 il bundan əvvəl nazil olub və zaman keçdikcə, əsrlər keçdikcə Qur'anın ola bilsin ki, mühtəvasında dəyişiklik olub, ola bilsin ki, ayələrində dəyişiklik olub, necə ki, bəziləri iddia eləyirlər, buna biz Qur'anın təhrifi deyirik. Amma bizim əqidəmiz və inancımız budur ki, Qur'an-ı Kərim Peyğəmbər sallallahu əleyhi və aleyhə nazil olunan kimi bu günləri elhamdülillahi Rabbil aləmin bütün müsəlmanların əlindədir və bütün müsəlmanların qarşısındadır. Bunun necə isbat eləmək olar? Bunun yeganə isbat yolu mütəvatir yollandır. Mütəvatir nə deməkdir? Mütəvatir hər təbəqədə olan insanların, çoxlu insanların eyni hadisənin nəql etməsidir. Məsələn, hər təbəqə nə deməkdir? Peyğəmbər sallallahu əleyhi və aleyhin zamanında olan səhabələr bir təbəqə sayılır, səhabələrdən sonra tabeinlər bir təbəqə sayılır. Çünki səhabələr Peyğəmbəri görüb ona iman gətirənlərdir. Tabeinlər isə Peyğəmbər sallallahu əleyhi və aleyhi görməyib, amma səhabələri görənlərdir. Ondan sonra növbəti təbəqə gəlir tabein, yəni tabeinləri görüblər, bunlar səhabələri görməyiblər. Ondan sonra gəlir digər təbəqələr və sair bu cür davam edir. Nəsil və nəsil ötürülür. Hər təbəqədə yüzlərlə insanların, onlarla insanların eyni bir xəbəri bizə eyni şəkildə çatdırması bizə yəqin verir, bizə xatircəmlik verir. Və mən bunu dəfələrlə digər bəhslərdə demişəm, ən gözəl isbatı da mütəvatirin, bir xəbərin mütəvatir olması, yəni eyni təbəqədən onlarla, yüzlərlə insanların bizə eyni xəbəri çatdırması, bizə niyə görə yəqin verir, niyə görə bizə xatircəm verir? Bunun ən gözəl yolun Allah rəhmət eləsin Şəhid Məhəmməd Baqir Sədrin riyaziyyatda olan ehtimal nəzəriyyəsini tətbiq eləməsidir. Onun bu məsələlərə tətbiq eləməsidir. Çünki bu Şəhid Məhəmməd Baqir Sədrdən əvvəl heç bir bizim din alimimiz, istər əhl-i sünnə alimi olsun, istər əhl-i beyt alimi olsun, heç bir alim riyaziyyatın ehtimal nəzəriyyəsini bu məsələlərə tətbiq eləməmişdir. Şəhid Məhəmməd Baqir Sədr, Allah ona rəhmət eləsin, Allah ondan razı olsun. Onun bu riyazi məsələnin, ehtimal nəzəriyyəsinin bu məsələlərə tətbiq eləməsi bir daha nəinki təkcə müsəlmanlar üçün, hətta qeyri-müsəlmanlar üçün də tamamilə aydın olur və tamamilə onlar yəqinə çatırlar bu məsələdə. Çünki ehtimal nəzəriyyəsi bizə öyrədir ki, riyaziyyatda ehtimal nəzəriyyəsi hər hansı bir xəbər, bir nəfər bir xəbəri verəndə o xəbərin düzgün olmaq ehtimalı və yalan olmaq ehtimalı 2də1 olduğuna görə o xəbərin yalan olmasının ehtimal edilir 2də1 ehtimal olunur. İkinci insan da eyni xəbəri bizə verəndə bu da 2də1 ehtimal. Burada ehtimal nəzəriyyəsində xəbərlərin ehtimalı, yalan olma ehtimalı bir-birinə vurulur. Məsələn, 2də1 vurulsun 2də1, bu 4də1. Üçüncü adam da eyni xəbəri bizə verəndə 8də1 ehtimal. Deməli, kəsr ədədlər də getdikcə bir-birinə vurulduqca kiçilir. Rəqəm kiçilir. Məsələn, 2də1 4də1-dən böyüdür, 4də1 8də1-dən böyüdür, 8də1 16-1-dən böyüdür, 16-da1 32də1-də və s. və s. Deməli, hər bir insan gəlib bizə bir xəbəri verəndə, biz onun yalan olma ehtimalı 2də1 götürsük, reallığı 1 götürsük, onun yalan olmaq ehtimalını 2də1 götürsük və bunlar bir-birinə vurulsa, görəcək ki, nəticə sonda, məsələn, bir 50 dəfə bir-birinə vurulandan sonra 2də1, görəcək çox kiçik bir rəqəm, elə bir rəqəm alınır ki, məsələn, 0,1 milyonda neçə. O qədər kiçik bir rəqəmdir ki, insan zehni həmən rəqəmə, həmən ədədə, həmən ehtimala etimad eləmir. Heç vaxtı o cür ehtimallar nəzərə alınmır ağıllı insanların həyat tərzində. Məsələn, bir ağıllı insana desin ki, sən evindən çıxsın və 0,1 milyonda neçə ehtimal var ki, yolda sənin başına qəza gəlsə, inanmıram yer üzərində bir ağıllı adam olar ki, bu ehtimalı nəzərə alır. Çünki bu ehtimallar nəzərə alınsa, bu qədər kiçik ehtimallar, o zaman gərək heç kəs evindən bayıra çıxmasın, elə hamı otursun qaldığı yerdə ki, birdən mənə bəla nazil olar, birdən qəza olar, birdən hansısa bir hadisə baş verər, birdən. Ona görə o cür kiçik ehtimallar heç vaxtı ağıllı insanların həyat tərzində hesaba alınmır, etimad olunmur. Deməli, bir xəbəri əgər bir təbəqədən, məsələn, bu günləri biz əyləşmişik Allah evində, məsciddə, bir nəfər gəlir bizə bir xəbər verir ki, kəndin o başında və yaxud şəhərin axır tərəfində bir hadisə baş verib. Ola bilər insandır, bu xəbəri doğru da deyə bilər, yalan da deyə bilər. Amma ikinci adam gəlib bu xəbəri bizə verəndə o yalan olma ehtimalı aşağı düşür. Üçüncü adam xəbər verəndə
aşağı düşür. Dördüncü adam xəbər verəndə biraz da zəifləyir ehtimal. Beləliklə, məsələn, indi ya 20, ya 30, ya 50, indi burada insandan insana da fərq var. Burada, məsələn, bəzən elə insanlar var ki, onların 4 nəfər, 5 nəfər bizə eyni xəbəri deyəndə artıq onun yalan olma ehtimalı bizdə qalmır. Məsələn, hər hansı bir hadisəni əgər Səlman, Allah ondan razı olsun, Səlman Məhəmmədi, Peyğəmbər sallallahu gözəl sahabəsi və yaxud Əbu Zər və yaxud Miqdad və yaxud Əmmar və yaxud Abdullah ibn Məsud və yaxud Huzeyfə və s. bu cür gözəl sahabələr əgər 5 nəfər də bizə bir xəbəri desələr, artıq bizim zərrə qədər şəkkimiz qalmayacaq ki, bu doğrudan da doğru hadisədir, olmuş bir hadisədir. Çünki ola bilməz ki, bu 5 nəfər belə insanlar, bu mübarək insanlar, bu daim doğru danışan insanlar, heç vaxtı ömür boyu onlardan yalan eşitmədiyimiz insanlar ola bilməz ki, 5 nəfər eyni vaxtda yalan danışsınlar və yaxud xəta və nöqsan eləsinlər. Ona görə burada o xəbəri gətirənin kimliyi də nəzərə alınır və xəbərin öz mahiyyəti də nəzərə alınır. Məsələn, bəzi xəbər var ki, daim baş verən hadisədir. Onu 3 nəfər də bizə desə, biz yəqinə çatarıq ki, deməli bu hadisə baş verib. Amma bəzi hadisələr var ki, onlar biraz qərib hadisədir, biraz qeyri-adi hadisədir. Orada 3 nəfər bəs eləmir. İnsan elə şək qalır. Amma artdıqca, məsələn, 5 nəfər, 10 nəfər, 50 nəfər, 100 nəfər o xəbəri bizə deyəndə görürsən ki, o xəbərin doğruluğuna insanda heç bir şək və şübhə qalmır. Deməli, birinci təbəqədə səhabələr eyni bu Qur'anı, əlimizdə olan Qur'anı bizə çatdırdığına görə biz yəqinə çatırıq ki, ehtimal nəzəriyyəsinə əsasən yəqinə çatırıq ki, bu mutavatir olaraq bizə çatdırılıb. Ona görə səhabə təbəqəsində Qur'anda heç bir ixtilaf yoxdur, Qur'anda əski yoxdur, Qur'anda artıq yoxdur. Qur'an olduğu kimi Peyğəmbər sallallahu aleyhi və aleyhə nazil olunub və səhabələrə yetişib. Bura qədər sübut olunur. Səhabələrdən sonra tabeinlər də eyni Qur'anı bizə, dediyimiz kimi yüzlərlə insan, minlərlə insan eyni Qur'anı bizə nəql edirlərsə, biz yenə də yəqinə çatırıq ki, tabein təbəqəsində də yəqinə çatırıq ki, bunlar da Qur'an həmən Qur'andır. Tabeinlərdən sonraki təbəqədə də eyni Qur'anın bizə bu cür çatdırılması bizə yəqin verir. Deməli, hər təbəqədə Qur'anın mütəvatir şəkildə, yəni çoxlu şəkildə bizə nəql olunmaq tam bizə yəqin verir ki, deməli, Qur'an, əlimizdəki olan Qur'an həmən Qur'andır. Çox maraqlı yerinə düşər ki, o bir dəstə insan ki var ki, Qur'andan başqa heç bir istinad hesab eləmirlər, hədisləri hüccət hesab eləmirlər, hədisləri qəbul eləmirlər, sünnəni ümumiyyətlə inkar eləyirlər. Həmən insanlara da bu əslində gözəl cavabdır ki, siz ki Qur'ana söykənirsiniz, əslində Qur'anın bizə gəlib çatmasının əsas dəlili və yeganə dəlili elə mütəvatirdir. Yəni, o yolla ki, hədislər gəlib bizə çatıb, səhabələrin, tabeinlərin vasitəsilə gəlib bizə çatıb, həmən yolla da Qur'an gəlib bizə çatıb. Əgər siz o yolu hədis nəql olunanda, Peyğəmbər salavatullah aleyh və alihin kəlamı kimi nəql olunanda, imamların sözü kimi nəql olunanda, əgər siz o kəlamı qəbul eləmirsinizsə, o zaman gərək Qur'anın da sənədində sizin işgalınız olar, Qur'anın sənədində də sizin şübhəviz olmalıdır. Əgər siz Qur'anı qəbul edirsinizsə və yeganə, yenə deyirəm, Qur'anın bizə gəlib çatmasında yeganə yolumuz mütəvatirdirsə, yəni təbəqələrin bizə ardıcıl olaraq çatdırmasıdırsa, deməli, həmən bu məsələ hədislərdə də tətbiq olunur, hədislər də elə o yolundan gəlib bizə çatıb. Bu dediklərimiz qısa da olsa, ancaq bu qısa dediklərimiz izahdan sonra insanın zərrə qədər şəkki qalmır ki, doğrudan da bu günləri əlimizdə olan Qur'an-ı Kərim, əziz Peyğəmbərimiz Məhəmməd sallallahu aleyhi və aleyhi və səlləmə Allah tərəfindən nazil olunan Qur'an-ı Kərimdir.